aparıcı cütlük Zaur Baxşalıyev və Günay Baxşalıyeva tanışlıqları ilə bağlı maraqlı fakt açıqlayıb. Ola yazır ki, onlar bu barədə Zaurla Günaydın görüşündə danışıb. Günay deyib ki, Zaur onu ilk görəndə anasına bənzədib. Mən ATV-yə yeni gələndə Zaur dedi ki, anamın cavanlığına bənzəyirsən. Hətta söylədi ki, bir şəkli var, onu göstərəcəm. Eynən oxşayırsan. Hələ də o fotonu göstərməyib. Qeyd edək ki, Zarr və Günay cütlüyünün 2 övladı var.